Salam Azərbaycan. Salam Azərbaycan. Salam. Arxangelsk şəhərində xoş gəlmisiniz əvvəla. Bu günlərim yerli hakimiyyətlə sıx əlaqələr qurmuşuq. 95-ci ildən Dağıstan şəhərində çalışıram. 150 min Azərbaycanlı yaşayır Dağıstanda. Bizi tanıyanlara, hər kəsə uzaq dolusu salamlarımızı çatdırıram. Arxangelsk Rusiyanın şimal-qərb hissəsinin böyük elm, mədəniyyət və sənaye mərkəzidir. Əhalisi 357,7 mindir. Mühüm dəniz və çay portu, dəmir yolu qovşağı, beynəlxalq aeroportu var. 16-20-ci əsrin əvvəllərinə aid təqribən 100 tikili yerləşir. 1583-84-cü illərdə Şimali Dvinne çayının sağ sahilində ağacdan qala tikilmiş və port salınmışdı. 1585-87-ci illərdə İngiltərə və Hollandiyanın ticarət faktoriyaları buraya köçürülmüşdü. Əvvəllər Novoport və Novoxolmogory adlanan Arxangelsk 1613-cü ildə müasir adını almışdı. 17-ci əsr, 18-ci əsrin əvvəllərində Rusiyanın əsas dəniz portu və Qərbi Avropa ölkələri ilə ticarətin mərkəzi olmuşdu. 10 ali məktəbi, o cümlədən 6 dövlət universiteti, ölkənin ən qədim dənizçilik məktəbi də var. 19-cu əsrin sonu 20-ci əsrin əvvəllərinə aid sahil körpüləri kompleksi memarlıq abidəsidir. Hörmətli Dünya TV tamaşaçıları və Salam Azərbaycan verilişi izləyiciləri, biz bu günləri çox gözəl şəhərlərdən biri olan, çox qədim bir tarixə malik olan Arxangelsk şəhərindəyik və Arxangelsk şəhərindən elə Azərbaycanımıza salamlarımızı göndəririk. Bu günləri biz bu şəhərə çox hörmətli, çox ziyalı bir insanın dəvəti ilə gəlmişik. Çox dəyərli bir müsahibimin yanındayam. Müsahibim Arxangelsk vilayəti üzrə Azərbaycan diasporunun sədri Qasımov Tərlan Qasımoğludur. Xoş gördük, çox sağ olun, çox təşəkkürümüzü bildirik, çox gözəl qarşılamışsınız bizi. Arxangelsk vilayəti üzrə Azərbaycan diasporu haqqında tamaşaçılarımıza danışardınız Tərlan müəllim. Xoş gəlmişsiniz. Əvvəla Arxangelsk vilayətində fəaliyyət göstərən Azərbaycan diasporunun əsası 1999-cu ildən qoyulmuşdu. Əliyev Cəmil tərəfindən. Sonra bu əllərdə sonraki onun fəaliyyəti bizim çox hörmətli Cəfərov Əhədin adı ilə bağlanmışdı. Mən isə bu kürsiyə 25 fevral 2016-cı ildən hamının da olmasa çoxluğun dəstəyi və yekdil qərarı ilə seçilmişəm. Seçildiyim, fəaliyyət göstərdiyimiz müddətdə bizim bax bu ofisə sahib olmuşuq. Burada yaşayan Azərbaycanlıların 80%-a, bəlkə də ondan çox əksəriyyəti ticarət fəaliyyəti ilə məşğuldur. Biz Azərbaycan diasporası olaraq bu günlərim yerli hakimiyyətlə sıx əlaqələr qurmuşuq. Bu əlaqələrin tərkibinə daxil olan məsələlərdən biri bu günlərim bu reallıqdır, həqiqətdir ki, bizim burada yetişməkdə olan gənc nəslimiz Azərbaycan dilini sərbəst danışmaq imkanı get-gedə məhdudlaşır. Çünki onlar aydın məsələdir ki, günün 10-12 saatı rus icması ilə münasibətdə olurlar və onların bütün elmləri, oxumaqları, gördükləri kitablar, yazılar hamısı rus dilində olduğuna görə onlar öz fikirlərin Azərbaycan dilində sərbəst çatdıra bilmirlər. Biz diaspora olaraq qarşımıza məqsəd qoymuşuq ki, burada bazar məktəbləri təşkil eləyək. Voskresnu şkola adlanır bu rus dilində. Və bundan sonra bütün bizim bu yetişməkdə olan gənc nəslimizi Azərbaycan dilinin mənimsənilməsində, yaxşı öyrənilməsində yaxından kömək göstərmək istəyirik və buna bizim potensialımız var. Biz bugünlərin yerli hakimiyyət qarşısında bu barədə məsələ qaldırmışıq. İkinci məsələmiz bugünlərin bu sir deyil ki, təkrar eləyirəm. Burada yaşayan Azərbaycanlıların əksəriyyəti ticarət fəaliyyəti ilə məşğuldular.
Yaxın 2012'dan bugünə qədər bizim şəhərimizdə çöl yay mövsümündə çöl ticarət deyək, çöl ticarətini ləğv olunmuşdu. Bu günlərimiz yerli hakimiyyət qarşısında yenidən o çöl ticarətinin, küçə ticarətinin əslində yenidən icazə verilməsi haqqında vəsadət qaldırmışıq. Çox sağ olun Tərlan müəllim, səmimi söhbətinizə görə təşəkkürümüzü bildiririk. Amma istərdik biraz da özünüz haqqında danışardınız. Özüm haqqında, özüm 1974-cü ildə 5 may tarixində Azərbaycanın Ucar rayonunun Qəziyan kəndində anadan olmuşam. 91-95-ci illərdə Azərbaycan İctimai Siyasi Universitetində təhsil almışam. 95-97-ci illərdə Ucar rayon pamuk təmizləmə zavodunda hüquqşünas işləmişəm. 97-ci ilin noyabr ayının 4-dən bugünə qədər taleyim, qismətim Arxangelsk şəhəri ilə bağlı. Bəli, bütün rayonumuza, kəndimizə, bütün sinif yoldaşlarıma, bizi tanıyanlara, hər kəsə qucaq dolusu salamlarımızı çatdırıram. Biz bu günlərim burada yaşasaq da, fəaliyyətimizi burayla qursaq da, yenə də ömrümüz boyu ürəyimiz Azərbaycandan döyülür. Çox sağ olun, biz də Salam Azərbaycan verilişi vasitəsilə Ucar rayonuna salamlarımızı göndəririk. Salam Azərbaycan verilişinin də sizə də xoş gəlmişsiniz deyirəm. Salam Azərbaycan verilişində Rusiya üzrə nümayəndəsi Aydın müəllimə öz təşəkkürümüzü bildirir. Mənim sahibim Arxangelsk vilayətinin qubernatoru Arlov İgor Anatolyeviçdir. Əvvəla onu deyim ki, bu görüşdən çox məmnunam. Sizi öz malikəmdən salamlamaq xoş oldu mənə. Bu vilayətdə Azərbaycanlıların və Rusiyalıların münasibətindən çox danışmaq olar. Bu da əsl dostluq münasibətidir. Qaldı ki, Azərbaycanın özünə heç vaxt orada olmamışam. Onun haqqında burada yaşayan həmyerlilərimizdən eşitmişəm. Azərbaycanın mədəniyyəti, incəsənəti, qonaqpərvərliyindən hər kəs danışır. Təəssüratlarım çox müsbətdir. Bu vilayətdə fəaliyyət göstərən Azərbaycan diasporasının gördüyü işlər göz qabağındadır. Əlaqələri genişdir. Burada müxtəlif xalqların nümayəndələri yaşayır və bir-birlərinə hər sahədə dəstək olurlar. Bax, Azərbaycanlılar haqqında yalnız bu xoş fikirləri deyə bilərəm. Bir şey xüsusi qeyd etmək istəyirəm. Mənim futbola marağım böyükdür. Dəfələrlə stadionda olarkən və ya efir vasitəsilə futbolu izləyərkən Azərbaycan adı yazılmış plakatın olmasının şahidi olmuşam. Bəli, buradakı məscidi əvvəlki yerində yenidən bərpa etmək həm bizim, həm də əhalinin ürəyincə oldu. Çünki əhali üçün bu cür yerlərin olması sitayiş etməsi müqəddəsdir. Həmin bu məscidə əməlli başlı axın olur. Ona görə də bu cür yerlərin olması bizi çox sevindirir. Burada yaşayan azərbaycanlılar bizim üçün artıq doğmadılar. Onların qeydinə qalmaq və problemləri ilə yaxından maraqlanmaq bizim borcumuzdur. Qaldı ki, Tərlan Qasımov haqqında fikirlərimə. O çox savadlı, mədəniyyətli, etiqalı bir insandır. Onun gördüyü işlər isə göz qabağındadır. Onunla çoxdan dostluq münasibətimiz var. Biz fəxr edirik ki, Azərbaycanın Tərlan Qasımov kimi bir oğlu var. Hörmətli qubernator, səmimi söhbətlərinizə görə sizə minnətdarlığımızı bildiririk. Xoş oldu bizə və sonda Azərbaycanın salamını yardımınız. Salam Azərbaycan. Salam Azərbaycan. Hörmətli tamaşaçılar, 2 il yarımdır ki, deputat vəzifəsində çalışıram. Buradakı Azərbaycan diasporası haqqında nə deyə bilərəm? Mən onların işlərindən çox razıyam. İlk dəfə mən mədəniyyət evində çalışanda məhz bu diaspora ilə tanış olmuşam. Aramızda çox sıx münasibətlər yarandı. Onu demək istəyirəm ki, bu illər ərzində azərbaycanlılarla aramızda heç bir narazıçılıq yaranmayıb.
Bugün isə onlar çox məsuliyyətli bir iş üzərlərinə götürüblər. Bizim torpağımızda çiyinlərində çox ağır bir yük var, hansı ki onun öhdəsinə mükəmməl gəlirlər. Bugün onlar bizi təbii meyvələrlə, tərəvəzlərlə təmin edirlər. 25 il bundan öncəyə qayıtdıqda biz bu təbii məhsulları yalnız payızda, yazda görürdük. Bugün isə bu məsələ Azərbaycan diasporasının sayəsində öz həllini tapıb. Tərlan Qasımov mənim ən yaxın müavinim sayılır. Bu, bir çox şeyləri deyir. Biz ona çox inanırıq. Əgər mən hansısa şəhərdə iş görüşməsindəyəmsə, o zaman Tərlan burada mənim bütün işlərimi həll edir. Bu da bu insanın peşəkarlığından irəli gəlir. Və buna görə də mən böyük fərəh hissi ilə deyə bilərəm ki, Azərbaycan öz oğlanları ilə fəxr edə bilər, hansı ki vətəndən kənarda onlar yaşayır. Mən özüm şəxsən Tərlan Qasımova çox etibar edirəm. Ümumiyyətcə isə mənim Bakıdan olan dostlarım çoxdur və mən orada olmağı çox istəyirəm. Ən çox da sizin toylarda qonaq olub milli musiqilərinizi dinləmək istəyirəm. Hətta mən öz Azəri dostlarımdan hər zaman mənim üçün Azərbaycan mahnılarını oxumağı xahiş edirəm. Bir sözlə, sizin mədəniyyətə vurğuna. Salam Azərbaycan! Əvvəla biz sizi bu Lomonosov adına universitetdə görməyə çox şadıq. Bu, Rusiyanın ən böyük universitetlərindən biridir. Bizim universitetdə dünyanın hər bir yerindən tələbələr təhsil alır. O cümlədən Azərbaycan tələbələri də çoxluq təşkil edir. Biz buradakı tələbələrə hər cür komfort şərait yaratmışıq ki, onlar özlərini yad hesab etməsinlər. Dərslər yüksək səviyyədə çox savadlı müəllimlər tərəfindən aparılır. Həmçinin dərsdən sonra gənclərimizin əyləncəsi üçün klublar da fəaliyyət göstərir. Azərbaycan tələbələri istər təhsil sahəsində, istərsə də digər sahələrdə çox aktivdirlər. Burada həmçinin Amur Gənclər Birliyi cəmiyyəti də fəaliyyət göstərir. Biz bu cəmiyyətlə sıx əlaqədəyik. Müxtəlif tədbirlərimizdə biz mütləq həmin cəmiyyətdən yararlanırıq. Həmin gənclər müxtəlif tədbirlərdə aktiv iştirak edirlər. Sonda isə Salam Azərbaycan, hər birinizi Arxangelskdə gözləyirik. Ateşi Ramazanov, Lənkərandan. Arxangelskdə yaşayan 40 ildir. Həqiqətən, bugünkü günü elə bizim cəmiyyətimizin sədrinin misal imkanı yaradıb, milləti yığıb bir yerdə yığışmışıq, bir yerdə çalışırıq, millətə köməkli elə, millət üçün bir iş yaradaq. Azərbaycan xalqına həmişə bizim millətimiz Arxangelskdə bir-birinə poddeşka verir, bir-birinə dayaq olub, bir-birinə bir yerdə çörək yiyirlər. Güclü formada, həqiqətən sizin gəlib Azərbaycandan Arxangelski şəhərində belə bu dərəcədə apardığınız bu işləri təntənəli formada sizin qarşınızda diz çökürürüz. Sağ olun. Zəbran Tapdıq Əliyoğlu Şamax rayonundanam. 20 ilə yaxındır ki, Arxangelski şəhərində yaşayıram. Mən bir şey demək istəyirəm. Mən bu günü, bu günləri biz burada oturandan əksəriyyəti biz Rusiyanın vətəndaşı olsaq da biz Azərbaycanlıyıq və Azərbaycanın bütün mənafiyi bizim üçün müqəddəsdir. Bizim hər birimizin borcudur ki, Azərbaycanın bütün siyasətin, məsələn, Xocalı soyqurumun, ondan sonra ermənilərin törətdiyi vəhşilləri bu xalqlara biz hamısına yayaq və bunları agah olsunlar ki, bunlar necə xalqdırlar. Biz bunların hamısını eləməliyik, bu bizim borcumuzdur. Və bütün Azərbaycana, Qarabağda bizim sərhəddə keşik çəkən, döyüşən əskər balalarımıza hamısına salam göndərirəm. Allah onların canını sağ eləsin, vətən uğrunda möhkəm dayansın. Cəvanşir Kazımov, Quba rayonu xanı Yakəndindən. 21 ildir ki, artıq burada Arxangelsk şəhərində yaşayıram. Mart ayının 5-də 21 il tamam oldu burada yaşamam. Çalışıram ki, musiqi ilə məşğul olum, çalışıram. İndi başqa sahələr də var ki, o sahələrdə də çalışırıq. Vaqif Mollayev. 17 ildir ki, Arxangelsk şəhərindəyəm. Yəni ki, mənim ən böyük fəaliyyətim cəmiyyət sərsəsində, yəni uşaqlara öz Azərbaycanlı millətimizə xidmət eləməkdir. O cümlədən 10 ildir ki, yəni mən Azərbaycanlı millətinə köməkliyimi göstərirəm. Yəni miqrant sahəsində. Miqrantlarımız çoxdur.
Burada Rusya vətəndaşları da çoxdur. Ümumiyyətlə 4000-dən yuxarı burada Azərbaycanlı oblastda, Arxangelsk oblastında 4000-dən yuxarı Azərbaycanlı yaşayır. Yəni ki, indi bizim də diasporamız çox köməkliyi var bu sahədə. Bizə çox köməkliyi eləyir. Azərbaycanlı uşaqlarımıza dayaq durur. Yəni kimin nə dərdləri varsa bizim diaspor tərəfindən, yəni içi biz qarşığı hamımıza köməkliyimizi göstəririk. Əliyev Cahangir Paşaoğlu, Gürcüstanda anadan olmuşam. 24 ildir Arxangelsk vilayətində yaşayıram. Bizim hərbi xidmətdə olan bütün zabitlərimizə heç bir vaxt şəhid olmaq arzusu eləmərəm. Qoy bizim Azərbaycan səması həmişə təmiz olsun. Azərbaycanın torpaqları geri qayıtsın, amma sülh yolunda. Doğrudan da mən özüm də elə bir 15 il idi Azərbaycanda olmamışdım. Azərbaycanda təzə gəlmişəm, 5 gündür. Mən Azərbaycana uğurlar arzu edirəm. Sağ olsun bizim prezidentimizin qoyduğu yollar. Çox gözəl qanunları, çox gözəl yolları var. Mahmud Rəqimov. Mən Arxangelskdə 20 ildən çoxdur yaşayıram. Arxangelsk Medya İnstitutunu qurtarmışdıq, tanımışam. Və ondan sonra qaldım burada. Həmin həkim kimi. İndiki zamanda 3 dənə klinikamız var. Özü də tanınmış klinikada böyük şəhərdə. Azərbaycan millətini burada çox-çox tanıyırlar. Çox köməyimiz olub Arxangelsk oblastı. Salam Azərbaycan ana ataya, qohumlara, qardaşlara, dostlarıma hamına salam deyirik. Azərbaycan xalqının hamısını salamlayıram. Allahdan arzu edirəm ki, bu müharibə deyək də, bu müharibə tezilə qutarsın, Qarabağımız qayıtsın. Yaxşı belə şənlik eləyək. Bu restoranın direktoru Tariyel Əhmədovun sayəsində bura artıq bizim ikinci evimiz sayılır. Bütün Bakı restoranının kollektivi adından Azərbaycanı salamlayırıq. Salam Azərbaycan! Aleyküm. Adım Yusifov Teymur Mahiroğludur. 19 yaşım var. Bu 19 ili Rusiyada yaşamışam. İndi isə Moskvada təhsil alıram. Buradan bizim Azəri qardaşlarımıza salam demək istəyirəm və Tərlan Qasımova xüsusi təşəkkür bizə bugünkü təşkil etdiyi gözəl günə görə. Artıq 9-cu ildir ki, mütəmadi olaraq Cavanşir Kazımov 1 may bayramı münasibəti ilə həm də mərhum qardaşının ad günü münasibəti ilə, xatirəsinin il dönümü münasibəti ilə konsert verir. Cavanşir Kazımov bizim Arxangelsk şəhərində bizim incəsənətimizin pasportudur.
Şərq incəsənətinin pasportu statusunu alıbdır. Və Arxangelski əhalisi də onu çox sevir, bəyənir. Və ümid varam ki, əgər ildə 5 dənə də konsert versə, anışlaqla keçər. Sadəcə olaraq ildə bir konsertlə o yekunlaşdırır ki, tamaşaçıları biraz intizarda qoysun. Arxangelski şəhəri, bunlara pamorlar deyirlər, bunların əhalisinə. Bunlar başqa megapolis şəhərlərin sakinlərindən seçilirlər bu sakinlər, bu ruslar. Bunlar çox mülayim, həlim. Biz bu 20 illik mən fəaliyyətim dövründə burada bunlardan xoş sözdən başqa bir şey eşitməmişəm. Bəli, onların bizim xalqa və Cavanşir kimi şəxsiyyətlərin simasında bizim xalqımıza, vətənimizə böyük hörmətləri var. Var olsun Cavanşir Kazımov və onun sənəti. Sizdən razı olsun ki, vaxt tapıb, maşallah, 4000 kilometr yol durub gəlmişsiniz. Çox sağ olun, minnətdaram sizə, sizin simanızda bütün Azərbaycan xalqına sağ olasınız. O ki, qaldı bu mayın 1-dən keçirən konsertlər artıq 9-cu ildir ki, bu konsertlər keçirilir. Allah cəm ölənlərə rəhmətləsin. Məndən 12 yaş böyük olan qardaşım burada Rusiyada xidmət edirdi. Mən onun yanına gəldim bura. Yanına gələn zaman 21 il bundan qabaq. Bir 10 il bundan qabaq o dünyasını dəyişdi. Allah rəhmət eləsin. Allah özü rəhmətləsin. Onun ad günü mayın 1 idi. Onun ruhu şad olsun deyən, onun xatirəsini hər il mayın 1-də belə konsertlər keçirdim. Belə konsertlərdir ki, bu günlər siz başqa bir proqram gördünüz. Məndə məsələn proqramlarda olur ki, Cənub dağlarından Şimal dənizlərinə qədər. 80 dəqiqə dünya ətrafında, məsələn, tarda və sazda bütün dünya xalqlarının musiqisini, Polonez, Aginskini Polonezindən tutmuş, Frank Sinatra'nın My Way'inə qədər bütün əsərləri ifa edir ki, yəni mən istəyirəm ki, Azərbaycan xalqı çox dərin mədəniyyətə, gözəl musiqiyə malik bir xalqdır. Onun musiqisini və musiqi alətlərini Azərbaycan hüdudlarından kənarda, uzaq şimalda da görmələri yəni mənim üçün çox xoşdur. Onu tanıtdırmaq mənim üçün fəxrdir, şərəfdir. Qəhrəmanov Rəşid Cahanov. 1965-ci ildə Tovuz rayonu Şəhərqız kəndində anadolmuşam. Arxangelsk şəhərində 1987-ci ildən əməkdar fəaliyyətinə başlamışam. İlk olaraq biz Azərbaycan xalqını salamlayırıq Arxangelsk vilayətindən. Dünya TV-yə həmişə baxırıq ailəlikcə. Azərbaycan milləti hər yerdə, bütün şənliklərdə, dövlət tədbirlərində
yığışırıq, söhbət edirik, həmişə Azərbaycanda gedən proseslərlə həmişə maraqlanırıq. Burada heç dövlət sirri yoxdur. Mən onu bildirmək istəyirəm ki, mən 87-ci ildə Arxangel şəhərinə gəlmişəm, 90-cı ildə Rostov Milis məktəbini bitirəndən sonra burada başlamışam əmək fəaliyyətini. Sonra da Arxangelski Dövlət Universitetini qutarmışam, hüquq fakültəsini. Dövlət orqanlarında işləyirəm. Ən çox əməliyyat işinə məşğul olmuşam. Hal-hazırda İstintaq Təcridxanasının rəisiyəm. Mən İmanov İslam Çoroğluoğlu, 1965-ci il təvəllüd, Yelvaq rayonunun Ermançəb kəndindən adam olmuşum. Bugün öncə olsun ki, belə bir məclis öz Azərbaycanımızda oturaq. Azərbaycan xalqını salamlayırıq. Özüm 1990-cı ildə bu Qalaxangis vilayətinə gəlmişəm. Müəyyən vəzifələrdə işləmişəm. Axırıncı vəzifəm Qalaxangis vilayətinin Qınangarodosk rayonunun şöbə rəisi işləyirəm. Ailəmlə, ailə üzvüyəm, yoldaşım, iki uşağım var. Azərbaycan oğlu yam, Azərbaycan oğlu yam. Suyun bol, torpağın bol. Salam, Azərbaycan. Azərbaycanlılara bütövlükdə, təkcə Azərbaycanda yaşayan bütün dünya azərbaycanlılarına nə bir sözünüz, gənclərə tövsiyəniz nə olar? Bütün Azərbaycanlılara, bütün Azərbaycan xalqına. Nə arzu, arzumuz əmanı tarzda görürüm. Sülh arzu edirik. Buna görə olsun ki, peşmançılıq olmasın. Həmişə qapımız açıq olsun. Evimizdə çıraq yansın, çırağımız sönməsin. Öz torpağımıza qayıdaq. İnşallah, çox gözəl, çox gözəl. Səslərimizə də gələcək işıqlı, işıqlı, işıqlı gələcək arzu edirik. Çox gözəl. Siz Rəşid müəllim. Biz yenə Azərbaycan xalqını salamlayırıq. Azərbaycan milliyyətini salamlayırıq. Dünyanın parasında yaşadığından asılı olmayaraq bir şey yadda saxlamaq lazım ki, biz Azərbaycanlıyıq. Oyam, Azərbaycan oyam, Azərbaycan oyam. Aydın müəllim, bəli, Kafeyev istəyirsə bizim Arxangelskinin ən birinci o Zaqafqaziya kuhnalarından biridir. Mən nəzərdə çatdırım ki, 1997-ci ilə noyabr ayının 5-də birinci dəfə bu şəhərə məhz bu kafeinin direktoru, bizim bu günlərim Azərbaycanda yaşayan və sahibkarlıq fəaliyyəti ilə məşğul olan Etibar qardaşımızdan gəlmişik. Etibar belə bir oğlandır ki, o bu şəhərin çox yükün, xeyrin, şərin çiyinlərində çəkmiş insanlardır. İnsanlardandır. Mən bu günlərin fürsətdən istifadə edib Etibara da öz salamlarımızı çatdırıram. Yəni bu günlərim onun özü bu şəhərdə olmasa da onun ənənələri mütləq burada yaşayır. Azərbaycanlıların diasporunun sədri Tərlan Qasımovun evindəyik. O bizi çay sifrəsinə dəvət eləyib. Bir neçə gündə artıq bu şəhərdə çox gözəl çəkilişlər aparmışıq və çox gözəl olardı ki, bizə özünüz haqqında danışasınız. Özüm haqqında Aydın müəllim ofisdə danışıb verdiyimiz müsahibədə qeyd elədim. 1974-cü ildə mayın 5-də Azərbaycanda Ucar rayonunun Qəziyən kəndindən adam olmuşam. Sadə bir qulluqçu ailəsində atam mineral icra mühəndis olub. Anam evdar qadın, ailədə 3 uşaq olmuşuq, 2 qardaş, 1 bacı. Taleb ilə gətirib ki, yəni biz hamımız bu gün buradayıq. Qardaşım da, bacım da, mən də ailəsi ilə birlikdə. 90-cı illərdə oxumuşam Bakıda, 95-ci ilə qədər. 97-dən bəli taleyimi Rusiya ilə bağlamışam, Arxangelski şəhəri ilə. Bu şəhər sözün əsl mənasında bizi çəkdi özünə. Çünki bu şəhərin insanlarının, əvvəlki müsahibələrdə də dedim, başqa şəhərlərdən seçilirlər. Bunlar çox mülayim insanlardır. Burada qeyri
ilgi söhbətlər olunmur. Burada çox belə mehriban bir buranın sadə əhalisi var. Çox mehriban. Ailəli siz neçə evladınız var? Bəli, üzr istəyirəm. Ailəliyəm, iki evladım var, bir oğlum, qızım. Biri 13 yaşındadır, biri 7 yaşında. Burada məktəbdə orta ümumi təhsil məktəbində təhsil alırlar. Çox gözəl, elə bilirəm ki, daha doğrusu bu belədir, həqiqətən sizə layiqli evlatlar ola bilərlər. Allah bəxtlərini versin. Və sonda Azərbaycan gənclərinə, dünyada yaşayan bütün Azərbaycan gənclərinə tövsiyəniz, sözünüz. Azərbaycan gənclərinə tövsiyəm, sözüm ondan ibarətdir ki, bu günlərim bizim gənclik dövrümüz müharibə illərinə düşdü, başqa bir dövlət quruluşu idi yaşadığımız. Həmin dövrdə hansısa insanın irəli getməsi üçün bir trampilin deyək lazım idi. Amma bu günlərim yeganə trampilin o insanın özünün qabiliyyəti, təcrübəsi və savadıdır. Onlara möhkəm biliklərə yiyələnməyə arzulayıram. Çünki insan ancaq bu dövr belə gəldi ki, bugün ən yaxşı imkanı olan insanlar da öz yanlarında, ətraflarında savadlı kadrları görmək istəyirlər, qabiliyyətli insanları görmək istəyirlər. Mən arzu eləyərdim ki, onlar yaxşı təhsillə məşğul olsunlar. Çünki onlardan bugünkü günə qədər, onların bugünkü yaş dövründə qədər tələb olunan odur. Onda yaxşı oxusunlar, yaxşı təhsilə yiyələnsinlər. Bəli, o bizim sözün əsl mənasında bugünkü var millətimizin imzası, imzalar içində. Bax, bugündən sonra bizim imzalarımızı məhz bax, elə gənclər davam etdirsə, mən arzulayardım onu ki, onları o yüksək zirvələrdə görür. Və sonda fürsətdən istifadə edib, doğulub boya başa çatdırın. Mənim üçün dünyanın ən gözəl, ən cənnət məkanı olan Ucar rayonunun Qəziyan kəndinə salamlarımı yetirirəm. Xüsusilə müəllimlərimə, kəndimizin ağsaqqalı, mənim sevimli müəllimim, 90 yaşlı Həsən müəllimə salamlarımı çatdırıram. Ona uzun ömür, can sağlığı arzulayıram. Mən arzu edirəm ki, onun mənim bax, formalaşmağımda valideynlərimdən başqa helə müəllimlərimin çox köməyi olubdur. Allah olsun. Bəli, mən bax, bugün kəndimizin ağsaqqallarına salam göndərirəm. Onları dövr zaman belə gətirdi ki, mən bəzən belə sual verirlər ki, sən ikinci dəfə doğulsaydın nə olardın? O sualın özündə bir utopiya var. Çünki elə insan yaxşı ki, bir dəfə doğulur, iki dəfə yox. Mən arzu eləyərdim ki, mən həyatımı belə qurardım ki, əgər belə bir nəsə bir fikir formalaşanda mən həyatımı elə qurardım ki, bu gündən sonra gələn hissəsində heç olmayan. Mən öz valideynlərimin yanında olardım. Mənim üçün bugün çatışmayan məhz mənim atamdır, anamdır. Şükür Allaha ki, sağ salamatdılar, amma məndən uzaqdadılar. Salam göndərirəm bütün elimizə, obamıza, bütün xalqımıza. Can sağlığı, uzun ömür, əmin-amanlıq arzulayıram. Allahdan arzu edirəm ki, Allah bizim xalqımıza heç vaxtı bir daha pis gün yox qismət eləməsin. Salam, mənim adım Hüseynov Beybuddur. Qəngistən anadan olmuşam və hal-hazırda Первом медицинском государственном университете Иван Михайлович Сеченова birinci kurs stomatologik fakültetdə oxuyuram. Moskvada təhsil alırsan da, yəni burada? Bəli, Moskvada təhsil aldım. Əzov Rakib Abbasoğlu, Yardımlıların Norunu kəndindən. Azərbaycan Mədəniyyət Cəmiyyətin sədriyyətinin sədri. Burada bax, yanında da duran mənim dostum, qardaşım, birinci mavinim, sayda bir qardaşım. Əsas burada Azərbaycan gələn qardaşlar, yoldaşlar, biz seçimizin sizindən götürdüyünüz uşaqlardır, qabiliyyətli uşaqlardır, iş bazarının uşaqlardır. Bütün tədbirlərdə həqiqətən bizim yanımızdadır. O cümlədən, o cərgədə uşaqlar, gəlməyən uşaqlar, həqiqətən də böyük, bütün tədbirlər burada. Noruz bayramı keçirilmişik, 28
Azərbaycan günü keçirilmiş burada. Əsas mənim işimi yaparam, bir təşkilatın işini aparam. Sadibi Qurğunay qardaşımız deyib, bizim Azərbaycandan ötürü canından, başından, qanından keçən adamlardan biridir. Məmmədov Hikmət, diasporanın jurnalisti. 8 ildir artıq, açılan günündən işləyirəm. Göy çərəyimin çərək ekəndi. Salam göndərim. Kimlər var orada hal-hazırda sizi baxırlar? Atam mümkün de, oğlum var. Buradan salamlarım, bütün kənd sakinlərinə salamlarım. Gəlin var oğlum. Səhvdir, birinci müavini Qurğunay Çəkdibir Məhəmmədoğlu. Mən özüm Zakatalarının danışıq kəndindən indi işləyirəm bu. 5 il mən bu cəmiyyətdə işləyirəm. Cəmiyyətin əsas boyu hüquqi işləri, bütün hüquqi əsasən bərpa işləri mən görürəm. Biz həmişə onun ətrafında yığılışırıq, onun gördüyü məsləhətləri qulaq asırıq. Çox yaxşı məsləhətlər görür. Həmişə Azərbaycan xalqı üçün, Azərbaycan milləti üçün öz bacarını, öz gücünü, öz nəyi var namusuna gəlir. Bacardığı işləri görür, biz də ona həmişə kömək edirik. Sovet hökuməti dağılımından sonra Dağıstan Respublikasına gəlmişəm. Hal-hazırda 95-ci ildən Dağıstan şəhərində çalışıram. Maxaçqala şəhərində o cümlədən. Neçə ildə gəldiniz? 95-ci ildən hal-hazırda gündəlik buradayım. Əslən hardansınız? Əslim Yardımlı rayonunun Horon kəndindəndir. Ona baxmayaraq, mən gələn gündən ancaq öz gözəl Azərbaycanımı tərifləmişəm. Gözəl Azərbaycanım, çünki gözəl dövlət başçısım var. Baxmayaraq ki, Dağıstanda yaşayırıq, Dağıstan dost, qardaş xalqı bizdən. Dağıstan rəhbərçiləri, Dağıstan işçiləri bizə böyük kömək eləyir bizim işimizdə. Hər cəhətdən. Sağ olsun Dağıstanın rəhbərçiləri ki, bizə böyük kömək eləyir. Biz harada olsa olmağıza baxmayaraq o cümlədən. Biz öz dövlətimizin yanındayız. Hara getsək dövlətimizin adına ləkə gətirməməliyik. Bizim dövlət gözəl dövlətimiz var. Həqiqətən dövlət gedib gələn qonaqlar hamısı respublikadan razı gəlir. Nə gözəl respublikamız var. Nə sabitlikdir, nə gözəldir. Mən bununla fəxr edirəm. Buna baxmayaraq dövlətimizin Azərbaycanın bütün tədbirləri, o cümlədən 28 may Azərbaycan gününün 2 ildir dalbadal Novruz bayramını keçirdirik. Yüksək səviyyədə 500-600 nəfərdən adam Dağıstanlı, Azərbaycanlı bizim şənliyimizdə iştirak edirlər. Azərbaycan Əziz Əliyev adına küçə var Maxaçqala şəhərində. Heykəl də hazırdır, açılışın gözlürük, orada da yüksək səviyyədə iştirak edəcəyik. Burada müvəqqəti demək, müvəqqəti yaşayan Azərbaycan 4000-dən yuxarıdır. 4000-dən, daimi yaşayan 7000-dən yuxarı Azərbaycanlı var. Dərbətdən, Dərbət kəndlərindən Maxaçqalada 7000-dən yuxarı Azərbaycanlı. Mən öz kəndimə, atam, anam uzun ömürlüdür, hal-hazırda yaşayırlar. Onlara salam deyirəm. Onlara salam deyirəm, öpürəm. Hal-hazırda Abbas kişi, Siyarə xanım, atam Abbas kişidir, anam Siyarə xanımdır. Hal-hazırda kiçik qardaşımla birlikdə yaşayırlar, Yardımlının oranın kəndində. Hər evə təsərrüfatla məşğuldur. Mən Azərbaycanımla fəxr edirəm. Gözəl Azərbaycanım var. Hər gedəndə bura qayıdıb gəlmək, prosto iş adamı olmamıza görə o qədər bizim vaxt sərf eləməyə vaxtımız olmur. Tez qayıdıb gəlir. Niyə biz öz bayrağımızı sevməyik? Bu bizim Azərbaycanımızdır, bu bizim gözəl rəhbərimizdir, bu bizim canımızdır. Kəlbəcər, bu torpaqlar hamısı bizimdir. Zəngilan, Allahın köməkliyi ilə bizim prezidentin səyi nəticəsində gezi tezi bu yaxınlarda bu torpağı qaytarıb verəcək bizim cəmata. Biz həmin günü mən özümə söz verirəm, qərib edir olsam, 1-2-3 dənə qurban kəsəcəyim. Salam, yardımlı Horonun kəndi. Bir dənə gözəl Horon kimi, bir dənə qəşəng. Horonluya salamlar deyirəm. Evimizdə Lənkərandadır, Lənkərana da salamlar deyirəm. Salam, yardımlı. Salam, bu həyat. Əzərbaycan xalq, salam. Burada da iki nəvəm var, Abaslı, Günəmli. Obrlar da Xəcətdir. İkisi qızım Mayadır. Bahal hazırda, yardımlı. Ələşbərdir.
Kentte sizinizliyle. Bir tane kentte. Yusuf'tu nevelerimin adı. Rakip. O küçüğün nevemin adını öz adımı koymuşum. Rakip. İki tane de sumuka etti nevem var. Nevelerimin adı? Nihar. Nihar. O... Kızın adı yaramaz. Yama. Bitmende lan. Ben Cefal Şakir, ben Azerbaycan vatandaşıyam, Sumqayıt şəhərində yaşayıram. Burada yeni balada, Sumqayıt şəhərində. Burada balada bizim resmen çıxırıq, qazanırıq, bizim sağ olsun, köyümüz, Lakin mərdim, Allah'ın razı olsun. Nə kömək lazımdır bizlərə, qayğı göstərir, sağ olsun. Biz hamımız ona minnətdarıq, burada nə qədər Azerbaycanla işləyik. Azərbaycan vətəndaşları hamısı minnətdardır. Bizim Azərbaycan yük gəmiləri gəlir. Buradan oturub baxıb ləzzət alır. Bizim öz gəmilərimizi görəndə həqiqətən elə bir dünyanı bağışlayır. Əhmədov Təkrar Qamdullayıc. Üzümü hesablik Azərbaycanlı, mən anadan olmuşam Dərbənddə. Məni, vaidlərimi hamı Dərbənddilərdir. Orta məktəbi qutarmışam Dərbənddə. Ondan sonra mən oxumuşam Bakıda. Bakıda Mərdəkan Milli Şkolasında qutarmışam. 33 il işləmişəm mən polisiyada. Burada. Dərbənd yox, Maxaçqalada, Maxaçqalada, Dərbənddə işləmişəm. Zvaniyyədən polkovnik çıxmışam mən atstavqaya. Ondan sonra mən gəlmişəm buraya Maxaçqalaya işləməyə bu... Atmalı Ayı 11-də, 11-də, 12-də burada pamyatnik açılacaqdı Aziz Aliyeva. Aziz Aliyev pamyatniki burada Maxaçqala açılır. Ondan sonra Aziz Aliyev küçəsi var. İndi Aziz Aliyev Cərifə Aliyev atasıdır. Ondan sonra bizim muzeydə spesial stend var Aziz Aliyev. Mən fəxrlidim bugünkü Azərbaycanla. Fəxrlidim ona görə nə qədər o gözəlləşib. Nə qədər o belə ondan yaxşı da mən şəhər görən şeyimdə ki, vəbsi, mən çox şəhərlərdə olmuşam. No, Bakı şəhəri belə gözəlləşib, belə cəmaati də, üzü də Bakı, Bakı deyil, nətər, Kakurukovası da, Yevrəbəyi keçirirdi. İndi formula, Olimpiski, Maladyozni İqrı Praşli Bakıda. Rakib mələndə biz tanışırız, 2 il tanışırız. O rəhbər də bura Azərbaycan diasporasını çox, belə çox, nə deyim, O qədər bu çox zəhmət çəkir bu qarışlamağa bütün Azərbaycanlılara. Asnavlı moment budur ki, 5 milyon Azərbaycanlı toq burada var, Maxaçqalada gələnlər patent almalıdır, registrasiya keçməlidir, iş tapmalıdır, blogostroj tapmalıdır. Rakib müəllim üz puluna, üz səbəbinə açıb orada kabinet. Qarışlayır hamı. Kimi nə söyləyir, turma istəyir. Gəlir üzü biz yanımızı, Federal Migrasiyonu Služba, yəni, onları işləyən təşkil edir. Ondan sonra da biz burada dom drujbada keçirmişik belə böyük bayramlərdə, Növrüz bayramı. Rakib mənim gətirib burada qazanlarına aş pişirir, maşallah, çay verir cəmaatə. Bütün Maxaçqalılar gördülər nə tər biz Növrüz bayramı prazlayalım.
Salam Azerbaycan. Salam Azerbaycan.